Yan bilə. Yaxşı, yaxşı, gözlə, güllərin tapancanı dəyişmək var. Tak, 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 videonu açıb temanı tutmayanlar üçün deyim, salam dostlar, Digin Təsəbdəm kanalına xoş gəlmişsiniz. Bu oynadığımız oyun isə mən hələ ki başım qarışıqdır. Oynadığımız oyunun adı isə Killing Floor 2-dir və arada nəsə frizlər gedir, bilmirəm niyə. Vay, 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 vay. Oynadığımızın oyun adı Killing Floor 2-dir, ikinci bölümüdür. Oyunun məşhur internet klublarda oynadığınız Killing Floor. Yaxşı, uff. Bu hardan gəldi? Bunlar bir dənə yandıraq. Mən isə Firebug klasından oynayıram. Çünki Firebug babat yandırır. Amma bu dəqiqə təntimişəm, bilmirəm nə qəlirəm. Hə. Məşhur zombi oyunu. Bilirsiniz yəqin ki, Killing Floor-u. Gördüyünüz kimi də, yəni insan deyil öldürdüklərimiz, təbii ki, yəni zombilərdir. Və buradakı zombilər Left 4-dəki zombidən fərqli olaraq daha asan ölür. Amma burada daha əyləncəli zombi növləri var. Və biz hardayıq bu xəritəni ilk dəfədə görürəm. Deməli, oyun haqqında sizə qısa deyim. Bəlkə Killing Floor oynamamışsınız. Əgər təxmini mənim yaşlardasınızsa... Ara düşdüm, ə? Təxmini mənim yaşlardasınızsa, onda temanı bilirsiniz. Killing Floor 1 nədir, 2 nədir? Daha doğrusu, ikini yəqin ki, indi öyrənirsiniz. Killing Floor 2. Killing Floor 1-i oxşur demək olar ki. Məqsəd nədir? Məqsəd zombi dalğalarını məhv eləmək. Yəni, zombilər gəlir növbə ilə, biz isə onları məhv eləyirik növbə ilə. Və bu dəqiqə oynadığım oyunun short versiyasıdır. Yəni, round, short round-dır. Yəni, 4 dənə dalğa olur, sonda da 1 dənə boss olur. Bossun da anasını ağladırıq. Qoşa tapanca! Hə, bossun da anasını ağladırıq və oyunu bitiririk və heç bir şey. Fərqli klaslar var, mən Firebug-am, 11-ci level Firebug, o birisilər görürsünüz 7-3, SWAT var, Berserker var. Müəyyən klaslar var və burada göstərir. Berserker, komanda support, field medic, həkim, yəni demolition, partlayıcı, partladan, qoşa tapança, sharpshooter, SWAT, survivalist, sağ qalan, nə bilim nə, gördünüz özünüz oxudunuz, temanı tutdunuz. Hə, bu opşum. Dediyim kimi, oyunda zombiləri öldürmək deməqsəd. İkinci dalğadır. İkinci dalğada da zombilər haradan tökülüşür, bilmirəm. Sanki xəritədən birinci dəfə görürəm. Halbuki oynamışam, ha. Yəni, azdan çoxdan oynamışam oyunu. Bu xəritəni görməmişəm. Mən oynadığım vaxt sezon xəritələri idi. Yəni, yeni ildə oynamışam daha çox. Yeni ildə yeni il xəritələri olur. Görürsünüz, görünməz zombilər də var burada. Demişəm də, bayaq dedim sizə ki, burada daha çox zombi növləri var. Və oyun daha qanlıdır, ay, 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 ay. Prosta ki, aa, va, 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 səbr elə, qaqaş, səbr elə. Gör bir gülləmi dəyişim. Hara atıram mən, bax. Hara atıram, bax. Tak, bu silahı dəyişmək lazımdır, çox da silahdır. Alov atanı dəyişmək lazımdır, görürsünüz. Elə də yandırmır. Bundan daha güclü alov atanlar var yəni. Və təbii ki. Tarda alov. Yaxşı, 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 səbir elə, qaqaş. O qışqıranı eşitdiniz arada belə, Nəsə belə arxa fonda qışqırır, o da zombi növdə. Gəlir yaxın, ay yaxşı, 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 yaxşı. Canım azaldı, can artırmaq üçün Q-nu vururuq, bizdə deyəsən limitsizdir o, can artıran var. Su mənim idi o? Suka belə. Gülləni götürdüyüm yerdə gəldi, götürdü gülləni. Pulum var, nə qədən pulum var, belə təzə silah alamayacaq, nəysə. Haradadır şey, bu opşim, hər dalğanın sonunda, bilmirəm, dedim demədim, üçə başım qarşıdır. Hər dalğanın sonunda belə maqazin açılır, maqazində silahlar almalıyıq. Silahları ala bildiyimiz limitlidir, yəni istədiyimiz kimi rahat ala bilmərik hər şeyi. Mən bunu satsam 100-ə, ala bilirəm bunu
aldım. Mənə bu lazımdır, burdakı silahlardan lazımdır. Nice. Yox, heç nə almayaq. Canımızı doldurduq, hər şeyi doldurduq, pulumuzu da saxladıq. Əlavə də buralarda nə var? Deməli güllələri bir dənə dəyişək. 180 dənə güllə burada var. Bunu bir dənə dolduraq. Ha, bunu da dəyişək. Bat mənzərələr var ha. Bir dənə oyunun mənzərəsi. Fu, klonlardan zəhləm gedir. Klonlar, sonra. Gərək otağımı da belə şeylər düzəltdirim. Otağımı. Mezami. Qızı bu arada fransızda bizlə danışan arxa fon. Dak, ona səs idi. Heç ləzzət eləmədi. Burada bunun şey lazımdır. Burada bu lazımdır, başa düşürsüz. Qoşa tapança, özdə yanan tapança. Götünə götünə, götünə götünə, götünə götünə. So, getdi. Adi zombilərdə əslində, bunlara bunu sərf eləyə də bilir. Va, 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 qışqıran budur, gördünüz? Qız. Saçına, başına bax. Belə. Va, burada deməli, arada belə frizlər olur. Frizlər nədir? Yəni, belə epik momentlər tutmaq üçündür. Və məndə adətən nəsə epik momentlər çox axmaq momentlərə düşür. Onu necə görmək olur, necə bilmək olur, hələ də öyrənməmişəm. Ki, hansı momentlərdə frizlər düşür. Tak, başa düşmədim, mən klasım... Dayan, mən klasımı nətər dəyişdim. Mən nədənsə... Blə, burada dəyişmişəm, yəqin ki, bilməyəm. Ova, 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 bu xoşuma gəlir, bu... Ova, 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 yaxşı, qaqaş, yaxşı, ova, ova, əziyyət çəkmə, ova, yoruldun, ova, ova, ova. Qaqaş, ölmədin sən? Ova, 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 istəmirəm, ova, ova. Qoy gedim, ova, qoy gedim. Qoy gedim. Qoy gedim. OJ oyunu da çoxdan oynayamıram. OJ yadımdan çıxıb. Nə nədir? Başqa nə var burada? Sən nə olub? Sən nə tullansan? Hə? Şo? Ha, pistol. Pulum var. Təzə silah ala biləcəyim var yəni. Dax, getdik, getdik, getdik. Deməli, burada bir dənə berserker var, SWAT var. Bonjour. Bəlkə dəyişim, özüm bəlkə berserker eləyim burada. Berserkerdə nə var bunlarda? Hmm, yaxından öldürmək üçün. Yox, yox, dəyişmək lazım deyil. Belə, berserkeri çevirdim, nəysə. Katana götürək bir dənə. Başqa nəyimiz var? Gəl, bunu sataq. Bunu götürək. Qalanı güllə dolduraq. Drabaş götürdük, dən alaraq. Klasika. Dən canını da doldur. Görsünüz, aşağıda spris işarəsi var. Aşağıda sol küncdə. Aha. Ova, katana ilə gedirik. Vabşim, getdik. TT burada olsaydı, yürəyə gedərdi. Katana. Ağaçım, görsünüz aşağıda spriş var. Spriş də olanda spriş vura bilirik, yəni canımızı artıra bilirik. Bu isə finaldır. Bundan sonra boss gəlir. Gülən gedək götürək, bizdən əvvəl heç kim götürməmiş. Fu, blə, o nə səs idi çıxdı. Gəlin, ə, amıqlar. Oradan da gəlirlər. Filfilo, gəl. Hoba! Gəl bura, Filfilo. Uy bilə. Sexy time dedi, o nə dedi? Dostumla işin olmasın, götünə götünə, götünə götünə, götünə, oh, götünə götünə, götünə götünə, götünə götünə.
Bilə, bu güllələrin tez azalma şey olmağı o əsəb eləyir. Qışqırmaz. Ay da, səhv götürdüm. Bilə, düymələrə alışmamışam. Allah! Davay, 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 qır bunları. Ax, qan bilə, qan bilə. Qan bilə, götünə, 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 götünə. Nə öldürürəm, nə doğururam, ancaq ət səsləri eşidirəm. Davay, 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 götünə, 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 götünə. Ay, canım azaldı, canım azaldı. Vur canı. Davay, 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 başına, başına, doğra, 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 doğra. Heç nə görmürəm, elə düymə vururam. O qabaqda gedəndən heç xoşum gəlmir, əlindəkindən heç xoşuma gəlmir. Va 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 qaqaş tələsməyin, tələsməyin, parti falan var. Parti falan var, partiyə gəlsin, nə olub? Sənə. Aha, o raket atan hələ var. Buna baxın, hələ buna bax, hələ buna bax. Vəsio. Babat pul verdi amana. Mana babat pul verdi. Deməli, siz nə eləmək lazımdır? Gedəyim bu dəqiqə boss gəlir. Boss gəlirsə... Boss gəlirsə... Deməli, babat partlayıcılardan zaddan lazımdır. Bu arada gü düyməsini vursaq... Hoppa, teleporta getdik. Ha, qəşək. Satdıq, bu bizə lazım deyil. Tak, mən başa düşmədim. Niyə bunları ala bil... Pulum ki var. Katana bilir, katana bizə şeylədi. Aha, bu nədir, bunu bir... Oynamamışam, lazımdır. Yaxşı şeydir. Başqa nə götürə bilərik? Başqa nə götürə bilərik? Başqa heç nəyə yerimiz yoxdur, belə deyim də sizə. Bu nədir belə? Götürək də bu nədir, hər ehtimala qarşı, lazım olar. Tak, V düyməsindən pulları ata bilirik, bəlkə kiməsə pula ehtiyacı oldu. Of, of, bu nədirsə yaxşı bir şey oxşuyur ha. Bossun ən... Tak, güllələr dəyiş hamısında, güllələr dəyiş. Boss, indi bossun anasını ağlatmağa başlayıb, bossu bizə təqdim edirlər. Oh, xoruz. Xoruzla dalaşıraq. Əslində xoruz yox, başqa şey deyərdim. Buna deyərdim. Amma təbii ki onu senzor alacağam. A, va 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 va. Neçə dənədilər ha bunlar? Ay da nə bizimkiymiş o, bizimkini güllələyirəm. Dayan bu yolda balalayır, başa düşmədim mən. Va va bağışda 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 bağışda. Va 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 yaxşı yaxşı. Va. Belə səhv atdım. Ya da düz atdım. Va belə elə bildim şeydir o da şeydir. Düşmən. At görmə şey molotov ora. Davay başına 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 başına. Yaxşı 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 yaxşı. Qoy gözlə qoy canını doldur. Gözlə qoy vurarsan. Gözlə vurarsan ha gözlə qoy çıxım. Ha gözlə qoy çıxım. Sənin bu oyunda bir dənə xoşuma gəlməyən bir siz nədir? Babat antistresdir, amma gəldin ki harası ilişdin ha, zombilər ki sıxdı ha səni, fisə da sən oradan. Tak, indi o zirəh taxır, görsəz yuxarıda canının üstündə göy. Gəlin zirəhidir onu. Canı atsanız qaldı, nə qaldı ya sizə? Davay, davay. Deməli oyunu ilk dəfə, neçədə axırıncı dəfə nə vaxt oynamışam? Axırıncı bəlkə bir 5-6 ay bundan əvvəl oynamışam bu oyunu. İlk dəfə girişimdi, yüklədim, indi girdim ilk dəfə. Vəsio, bossun anasını ağlatdıq. Və bu bossu oynamamışam, düzün deyirsəm. Vəbşə bu xəritəni oynamamışam. Hər yer bağarsaq, hər yer diş, hər yer sümük, oynamamışam bu xəritə. Hələ arxadakı dalı boyu bu, qarışıqda.
So, Enforcer ən çox assist mən elədim. 45 dənə assist eləmişəm. Pistol. Bu nədir bu şey? Aa, pul qazandığım pul artırdı. Əvvəlkindən daha yaxşı çox qazanmışam. Deməli bu nə temada? Hə, Firebug-la oynayıram. Deməli uşaqlar, çalışacağam. 1-2 dənə qısa-qısa videolar çəkim. Hansında ki, hər klasdan bir dəfə oynayım. Azı görəsiz hər klasın öz özəlliyi nədir. Sağ olun dostlar. Növbəti videolarda görüşənə qədər.